أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Bu kitab qüdrətli və müdrik Allahdan nazil edilmişdir. Biz kitabı sənə bir həqiqət kimi nazil etmişik. Sən də dinin yalnız Allaha məxsus olduğuna iman gətirərək ona ibadət et. Doğrusu, əsl din ancaq Allaha məxsusdur. Allahı qoyub başqalarını özlərinə dost tutanlar, biz onlara ancaq bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik deyirlər. Əlbəttə ki, Allah ziddiyyətə düşdükləri şeylər barəsində onların arasında öz hökmünü verəcəkdir. Şübhəsiz ki, Allah yalançı və kafirləri doğru yola yönəltməz. Allah övlad götürmək fikrində olsaydı, xəlq etdiklərindən hər hansı birini seçərdi. O pakdır, müqəddəsdir. O tək olan, hər şeyə qalib gələn Allahdır. O göyləri və yeri bir həqiqət kimi yaratmışdır. O gecəni gündüzə bürüyür, gündüzü də gecəyə bürüyür. O günəşi və ayı ram etdi. Onların hər biri müəyyən olunmuş vaxta dək hərəkət edir. O qüdrətlidir, bağışlayandır. Allah sizi tək bir nəfərdən yaratdı. Sonra onun özündən zövcəsini yaratdı. O sizdən ötürü 8 cüt heyvan endirdi. O sizi analarınızın bətinlərində 3 zülmət içərisində yaranış ardından yaranışa salaraq yaradır. Bu sizin Rəbbiniz olan Allahdır. Mülk ona məxsusdur. Ondan başqa heç bir məbud yoxdur. Siz necə də haqdan döndərilirsiniz? Küfr etsəniz, bilin ki, Allah sizə möhtac deyildir. O, qullarının kafirlik etməsinə razı olmaz. Əgər şükr etsəniz, buna görə sizdən razı qalar. Heç bir günahkar başqasının günah yükünü daşımaz. Sonra Rəbbinizin yanına qayıdacaqsınız. O, sizə nə etdiklərinizi bildirəcəkdir. Həqiqətən, O, kökslərdə olanları bilir. İnsana bir zərər toxunduqda Rəbbinə üz tutub təkcə ona yalvarır. Sonra Allah özündən insana bir nemət verəndə o, əvvəlcə kimə yalvardığını unudur və insanları Allahın yolundan çıxartmaq məqsədi ilə ona şəriklər qoşur. De ki, küfrünlə bu dünyada biraz dolan, şübhəsiz ki, sən cəhənnəm sakinlərindənsən. Məyər gecə saatlarını səcdə edərək və ayaq üstə duraraq ibadət içində keçirən, axirətdən çəkinən və Rəbbinin rəhmətinə ümid bəsləyən kimsə kafirlə eynidirmi? De ki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Bundan ancaq ağıl sahibləri düşünüb ibrət alarlar. Qullarıma mənim bu sözümü de. Ey mənim iman gətirən qullarım, Rəbbinizdən qorxun. Bu dünyada yaxşılıq edənləri yaxşılıq gözləyir. Allahın yaratdığı yer üzü genişdir. Yalnız səbr edənlərə mükafatları hesabsız veriləcəkdir. De ki, mənə dini yalnız Allaha məxsus edərək ona ibadət etmək əmr olunmuşdur.
Mənə həm də müsəlmanların birincisi olmaq əmr olunmuşdur. De ki, Rəbbimə asi olsam, o əzəmətli günün əzabından qorxaram. De ki, mən dinimi məhz Allaha məxsus edərək, yalnız ona ibadət edirəm. Siz də ondan başqa istədiyinizə ibadət edin. De ki, şübhəsiz ki, ziyan çəkənlər, qiyamət günü özlərini və ailələrini ziyana uğradanlardır. Açıq-aşkar ziyan da elə budur. Onların üstündə də oddan təbəqələr, altında da oddan təbəqələr olacaqdır. Allah öz qullarını bununla qorxudur. Ey qullarım, məndən qorxun. Tağuta ibadət etməkdən çəkinib, Allaha üz tutanlara müjdə vardır. Qullarımı müjdələ. O kəslər ki, sözə qulaq asıb onun ən yaxşısına tabi olurlar. Onlar Allahın doğru yola yönətdiyi şəxslərdir. Ağıl sahibləri də məhz onlardır. Haqqında əzab sözü gerçəkləşmiş kimsəni və cəhənnəmdə olacaq kəsi sən mi xilas edəcəksən? Lakin Rəbbindən qorxanları üst-üstə tikilmiş, altından çaylar axan otaqlar gözləyir. Bu Allahın vədidir. Allah vədinə xilaf çıxmaz. Məyər Allahın göydən yağmur endirib, onu yer üzündəki çeşmələrə axıtdığını görmürsənmi? Sonra Allah onunla müxtəlif rəngli əkinlər yetişdirir. Sonra onlar quruyur və sən onları saralmış görürsən. Sonra da Allah onları çör-çöpə döndərir. Həqiqətən bunda ağıl sahibləri üçün ibrət vardır. Əgər Allahın köksünü İslam üçün açdığı və Rəbbinin nura yönətdiyi şəxs kafirlə eyni ola bilərmi? Qəlbi Allahın zikrinə qarşı sərt olanların vay halına. Onlar həqiqətən azğınlıq içindədirlər. Allah sözün ən gözəlini, ayələri bir-birinə bənziyən və təkrarlanan kitab kimi nazil etdi. Rəbbindən qorxanların ondan dərləri ürpəşər. Sonra isə Allahı yad etməklə dərləri və qəlbləri yumşalır. Bu, Allahın hidayətidir. Onunla istədiyini doğru yola yönəldir. Allahın zəlalətə saldığı şəxsə isə yol göstərən olmaz. Qiyamət gününün dəhşətli əzabından üzü ilə qorunan kəs möminlə eynidirmi? Zalimlara qazandığınızı dadın deyilər. Onlardan əvvəlkilər də peyğəmbərləri yalançı saymışdılar və buna görə əzab da onlara gözləmədikləri yerdən gəldi. Allah onlara dünya həyatında rüsvayçılığı daddırdı. Axirət əzabı isə daha böyükdür. Kaş ki biləydilər. Biz bu Quranda insanlar üçün hər cür məsələlər çəkdik ki, bəlkə düşünüb dərk edələr. Biz onlara heç bir qüsuru olmayan ərəbcə Quran nazil etdik ki, bəlkə Allahdan qorxsunlar. Allah bir-biri ilə çəkişən bir neçə şərikli ağacı olan kişi ilə tək bir ağacı olan kişini məsəl çəkir. Onlar məsəlcə eyni ola bilərmi? Həmd Allaha məxsusdur. Lakin onların əksəriyyəti bunu bilmir. Əslində, sən də öləcəksən, onlar da öləcəklər. Sonra siz qiyamət günü Rəbbinizin yanında mübahisə edəcəksiniz. Allaha qarşı yalan uyduran və həqiqət ona bəyan edildikdə
onu yalan sayan kimsədən daha zalım kim ola bilər? Məyər cəhənnəmdə kafirlər üçün yer yoxdur? Haqqı gətirən və onu təsdiq edənlər isə əsl müttəqilərdir. Onlar üçün Rəbbinin yanında dilədikləri hər şey vardır. Yaxşı işlər görənlərin mükafatı budur. Beləcə Allah onların etdikləri ən pis əməlləri bağışlayacaq və etdikləri ən yaxşı əməllərə görə mükafatlarını verəcəkdir. Məyər Allah öz qulunu qane etmirmi? Onlar isə səni ondan başqaları ilə qorxudurlar. Allahın zəlalətə saldığı kimsəyə isə doğru yol göstərən olmaz. Allahın doğru yola yönətdiyi kimsəni də azdıran olmaz. Məyər Allah qüdrətli, intiqam almağa qadir deyilmi? Əgər sən onlardan göyləri və yeri kim yaratmışdır deyə soruşsan, onlar mütləq Allah deyəcəklər. De ki, bir deyin görək, əgər Allah mənə bir zərər toxundurmaq istəsə, sizin Allahdan başqa ibadət etdikləriniz onun zərərini aradan qaldıra bilərlərmi? Ya da o mənə bir mərhəmət göstərmək istəsə, onlar onun mərhəmətinin qarşısını ala bilərlərmi? De ki, mənə Allah yetər. Təvəkkül edənlər yalnız ona təvəkkül edirlər. De ki, ey qövmüm, əlinizdən gələni edin, mən də edəcəyəm. Siz tezliklə biləcəksiniz ki, kimə rüsva edici əzab gələcək, kim də sürəkli əzaba düçar olacaqdır. Biz kitabı sənə insanlar üçün zəruri olan bir həqiqət kimi nazil etdik. Kim doğru yolla getsə, xeyri onun özünə olar. Kim azğınlığa düşsə, ziyanı onun öz əleyhinə olar. Sən onların müdafiəçisi deyilsən. Allah ölənlərin canını ölüm anında, ölməyənlərin canını isə onlar yuxuda ikən alır. Ölümünə hökm verdiyi kəsin canını saxlayır, digərini isə müəyyən olunmuş vaxta dək buraxır. Həqiqətən bunda ağıl sahibləri üçün dəlillər vardır. Yoxsa onlar Allahdan qeyrilərini mi özlərinə şəfaətçi etdilər? De ki, əgər onlar heç bir şeyə malik deyillərsə və heç bir şey anlamırlarsa, bəs necə olsun? De ki, şəfaət bütünlüklə Allaha məxsusdur. Göylərin və yerin hökmranlığı da ona məxsusdur. Sonra siz ona qaytarılacaqsınız. Allah tək olaraq xatırlandığı zaman axirətə inanmayanların qəlbini nifrət bürüyür. Ondan qeyriləri yad edildiyi zaman isə onlar sevinirlər. De ki, ey göyləri və yeri yaradan, qeybi və aşkarı bilən Allahım, qullarının arasında baş verən ziddiyyətlərlə bağlı hökmü yalnız sən verəcəksən. Yer üzündə olanların hamısı və üstəlik bir o qədər də əlavə zalımlara məxsus olsaydı, onlar mütləq hamısını qiyamət gününün dəhşətli əzabından qurtarmaq üçün fidiyə verərdilər. Lakin Allahdan onlara güman etmədikləri bir əzab düçar olacaqdır. Onların qazandıqları pis əməllər öz qarşılarına çıxacaq və istehza etdikləri əzab onları bürüyəcəkdir. İnsana bir zərər toxunduğu zaman bizə yalvarır. Sonra biz ona özümüzdən bir nemət verdikdə deyir, bu mənə yalnız özümdə olan biliyə görə verilmişdir. Xeyr, bu bir imtihandır.
lakin onların çoxu bunu bilmir. Bunu onlardan əvvəlkilər də demişdilər. Amma qazandıqları şeylər onlara heç bir fayda vermədi. Onlar işlətdikləri pis əməllərin cəzasına çatdılar. Bunlardan zalım olanlara da qazandıqları günahların cəzası yetişəcək və onlar qaçıb canlarını qurtara bilməyəcəklər. Məyər onlar bilmirlərmi ki, Allah istədiyinin ruzusunu bol edir, istədiyinə də onu azaldır? Həqiqətən bunda iman gətirən qövm üçün ibrətlər vardır. Qullarıma mənim bu sözümü de. Ey mənim özlərinə qarşı həddi aşmış qullarım, Allahın rəhmindən ümidinizi üzməyin. Şübhəsiz ki, Allah bütün günahları bağışlayır. O həqiqətən bağışlayandır, rəhimlidir. Əzab sizə gəlməmişdən öncə Rəbbinizə üz tutun və ona itayət edin. Sonra sizə heç bir kömək olunmaz. Əzab sizə fərqinə varmadığınız bir halda qəflətən gəlməmişdən əvvəl Rəbbinizdən sizə nazil edilən ən gözəl sözə tabe olun. Sonra kimsə deməsin ki, Allaha qarşı etdiyim etinasızlıqlara görə vay mənim halıma. Həqiqətən, mən dinə və dində olanlara rişxənd edənlərdən idim. Yaxud deməsin, əgər Allah məni doğru yola yönətsəydi, mən mütləq müttəqilərdən olardım. Həm də əzabı gördüyü zaman deməsin, kaş ki bir də dünyaya qayıdaydım, yaxşı işlər görənlərdən olardım. Xeyr, ayələrim sənə gəlmişdi. Sən isə onları yalan saydın, təkəbbür göstərdin və kafirlərdən oldun. Sən qiyamət günü Allaha qarşı yalan uyduranların üzlərini qapqara görəcəksən. Məyər cəhənnəmdə təkəbbürlülər üçün yer yoxdur? Allah müttəqilərə uğurlarına görə nicat verəcək. Onlara pislik toxunmayacaq və onlar kədərlənməyəcəklər. Allah hər şeyin xaliqidir. O, hər şeyi qoruyandır. Göylərin və yerin açarları ondadır. Məhz Allahın ayələrini inkar edənlər ziyana uğrayanlardır. De ki, mənə Allahdan qeyrisinə mi ibadət etməyi əmr edirsiniz, ey cahillər? Sənə və səndən əvvəlkilərə belə vəhy olunmuşdur. Əgər şərik qoşsan, əməlin puç olacaq və mütləq ziyana uğrayanlardan olacaqsan. Sən yalnız Allaha ibadət et və şükr edənlərdən ol. Onlar Allahı layiqincə qiymətləndirmədilər. Halbuki qiyamət günü yer bütünlüklə onun ovcunda olacaq. Göylər isə onun əli ilə büküləcəkdir. O pakdır, müqəddəsdir və onların ona qoşduqları şəriklərdən ucadır. Sur üfürüləcək və Allahın istədiyi kimsələrdən başqa göylərdə və yerdə kim varsa, hamısı öləcəkdir. Sonra bir daha ona üfürülən kimi onlar qalxıb baxacaqlar. Yer öz Rəbbinin nuru ilə işıqlanacaq. Əməllər yazılmış kitab hər kəsin qarşısına qoyulacaq. Peyğəmbərlər və şahidlər gətiriləcəkdir. Onların arasında ədalətlə hökm veriləcək və onlara haqsızlıq edilməyəcəkdir. Hər kəsə öz əməlinin əvəzi tam veriləcəkdir. Allah onların nə etdiklərini yaxşı bilir. Kafirlər dəstə-dəstə cəhənnəmə sürüklənəcəklər. Nəhayət ora çatdıqda onun qapıları açıq olacaq
və onun gözətçiləri onlara deyəcəklər: Məyər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla xəbərdar edən elçilər gəlməmişdi? Onlar, əlbəttə gəlmişdi, deyəcəklər. Lakin əzab sözü kafirlər barəsində gerçəkləşdi. Onlara, içində əbədi qalacağınız cəhənnəmin qapılarına girin, deyiləcək. Təkəbbürlülərin yeri necə də pisdir. Rəbbindən qorxanlar da dəstə-dəstə cənnətə gətiriləcəklər. Nəhayət ora çatdıqda onun qapıları açılacaq və onun gözətçiləri onlara deyəcəklər: Sizə salam olsun, xoş sizin halınıza, əbədi qalmaq üçün buraya daxil olun. Onlar deyəcəklər: Bizə verdiyi vədini yerinə yetirən və bizi bu yerə varis edən Allaha həmd olsun. Biz cənnətin istədiyimiz yerində sakin oluruq. Yaxşı əməl sahiblərinin mükafatı necə də gözəldir. Sən mələklərin ərşi əhatə edərək Rəbbinə həmd ilə təriflər dediklərini görəcəksən. Onların arasında ədalətlə hökm veriləcək və aləmlərin Rəbbi olan Allaha həmd olsun deyiləcəkdir.